Prezident İlham Əliyevin yerli jurnalistlərə müsahibəsində nəqliyyat sektoru ilə bağlı səsləndirdiyi fikirlərin təfərrüatlarını müzakirə edəcək. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız, Trasekanın Azərbaycan üzrə Milli Katibliyinin rəhbəri Akif Mustafayev, Afşeron Logistika Mərkəzinin direktor müavini Əfqan Məmmədov, Azərbaycan Sahibkarlar Konfederasiyasının Nəqliyyat Logistika Komissiyasının sədri müavini Rövşən Hikmətoğlu və ADE konteynerin direktoru Natiq Cəfərov. Eyni zamanda bizimlə 3 saylı asan xidmətinin nümayəndələri və Teleradio Akademiyasının tələbələri də auditoriyada yer aldılar. Onları da salamlayırıq və söhbətimizə aktiv qoşulmağa səsləyirik. Bəli, 2 gün əvvəl dövlət başçısı yerli telekanalların nümayəndələrinə, həmkarlarımıza müsahibə verdi və müsahibəsində bir çox məqamlar var idi və ötən günkü verilişimizdə də biz bu müsahibənin Azərbaycandakı və regiondakı iqtisadi, sosial məsələlərlə bağlı, ümumiyyətlə ölkəmizin diplomatik sahədəki uğurları ilə bağlı məsələləri müzakirə etdik. Bu dəfə biz nəqliyyat sahəsindəki mövcud durum və 2019-cu ilin nəticələrini müzakirə etməyə qərara gəlmişik və ümumiyyətlə dövlət başçısının çıxışında elə nəqliyyat sahəsi ilə bağlı da məsələləri qruplaşdırsa görərik ki, iki istiqamətdə şərhlər var idi. Həm daxili infrastrukturun yenilənməsi ilə bağlı, daxili infrastrukturun mövcud vəziyyəti ilə bağlı, eyni zamanda beynəlxalq əməkdaşlıq məsələləri ilə bağlı. Bura təbii ki, transmilli layihələrdən söhbət gedir. Burada Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərinin mövcud durumu ilə bağlı məsələlər var. Və dövlət başçısının səsləndirdiyi rəqəmlər də var idi və bu rəqəmlər ölkəmizin mövcud nəqliyyat sisteminin, ümumilikdə nəqliyyat sisteminin, yəni bura həm hava limanları üzrə, məsəl üçün dünyada keyfiyyət əmsalına görə biz 12-ci yerdəyik, dəmir yollarının görə 11-ci yerdə, avtomobil yollarının effektivliyinə görə 27 və ümumilikdə ölkəmiz dünya Davos forumunun hesabatına görə nəqliyyat sisteminin, infrastrukturunun səviyyəsinə görə 34-cü yerdədir və bu da kifayət qədər böyük rəqəmlərdir və dünyada seçimlər rəqəmlərdir. Lakin dövlət başçısı öz çıxışında Bakı-Tbilisi-Qars dəmir yolu xəttini xüsusi vurğuladı və bir qədər daha geniş şərh elədi və təklif edirəm ki, söhbətimizə elə bu məqamla başlayaq və əvvəlcə dövlət başçısının çıxışından bir iqtibasa nəzər salaq, daha sonra söhbətimizi davam etdirəlim. Biz çox yaxşı başa düşürdük ki, əgər Bakı-Tbilisi-Qars dəmir yolunu tikilərsə, onda biz nəinki şərq istiqamətindən, hətta cənub və şimal istiqamətindən də bu yola yükləri cəlb edə bilərik və buna nail olduq. Ona görə bu strateji obyekt idi bizim üçün və mən prezident kimi fəaliyyətimə başlayanda dərhal bu məsələ ilə məşğul olmağa başladım və araşdırma apardım ki, necə biz bunu icra edək. O vaxt bizim pulumuz yox idi. Beynəlxalq maliyyə qurumları maraq göstərmirdilər bu layihəyə. Bəzi ölkələrə biz müraciət etmişdik. O müraciət də o qədər də cavab vermədi. Ona görə biz gördük ki, biz özümüz bunu etməliyik və əlbəttə ki, qonşu ölkələrlə birlikdə. İlk növbədə Türkiyə tərəfi ilə danışıqlar apardıq və razılığa gəldik. Ondan sonra Gürcüstanla danışıqlar başlanıldı və bunun böyük hissəsi Gürcüstan üzərindən keçən dəmir yoludur və Gürcüstanın da imkanı yox idi. Ona görə biz bu məsələni öz üzərimizə götürdük və Gürcüstanla kredit anlaşması imzalandı və bu kredit anlaşmasına görə hardasa 800 milyon dollara yaxın vəsait nəzərdə tutulurdu. O şərtlə ki, inşaatı Azərbaycan şirkətləri aparsınlar, yəni bu vəsaitdən biz özümüz istifadə edəcəyik, eyni zamanda kredit də ondan sonra qaytarılacaqdır. Bir halda ki, biz Şərq-Qərb nəqliyyat dəhlizindən söhbətə başladıq. Ümumiyyətlə, biz elə 2 il əvvəl, əgər nəticədən danışırıqsa, 2 il əvvəl açılışını etdiyimiz Bakı-Tbilisi-Qars dəmir yolunu tarixi İpək yolunun dəmir yollar üzərində bərpası ifadəsindən işlənir. Bizim gözləntilərimiz, siz rəqəmlər qeyd elədiniz, yəni bu rəqəmlərin növbəti illərdə daha da artacağı potensialı da var və çox böyüdür bu potensial. Lakin mövcud durum necədir? Mövcud durum bizim həm bu Şərq-Qərb nəqliyyat dəhlizinin potensialının reallaşdırılmasında üzərimizə düşən işləri necə göstərir və həlli hansı vacib məsələlər var ki, biz bu potensialı tam olaraq aça bilək? Buyurun. Çox sağ olun söz verdiyinizə görə. Mən istəyərdim, Akif mənim daha geniş qeyd elədi bunlar haqda.
öz terminalımız haqqında. Yəni Abşeron Logistika Mərkəzi qeyd olunduğu kimi Ələt Azad İqtisadi Zonası, Ələt Limanı tikildikdən sonra belə beynəlxalq şərq-qərb nəqliyyat dəhlizi və digər dəhlizlərin qovşağında Abşeron Logistika Mərkəzi yerləşdirildi. Hansı ki, bu praktika Azərbaycanda və MDB məkanında ilk liman, quru liman olaraq, yəni bunun tikintisi, inşası başlanıldı. Quru liman olaraq MDB-də bu belə bir liman olmadığına görə biz Avropa təcrübəsini tutduq və qeyd olunduğu kimi, yəni orada həmsinin Bakı şəhər mərkəzindən biraz kənarda və bataqlıq bir ərazidə idi. İlk olaraq 28 hektar ərazidən başladıq və 65.7 hektarlıq ərazidə bir quru liman, hansı ki hal-hazırda Avropada ilk üçlüyə girir həmin liman. Dəmir yolu terminalı inşa olundu. Və bu layihə çərçivəsində mən istərdim ki, müəyyən rəqəmlərə toxunaq burada. Azərbaycanın statistik olaraq illik idxalı 11 milyon tondur. Hal-hazırda 11 milyon ton idxal yükünün 5 milyon tonu orta olaraq, yəni dəmir yoluya daşınır. Bu dəmir yoluya daşınan 5 milyon tonun 2 milyon tonunu tək Abşeron Logistika Mərkəzi aşırdı. Yəni bu yüklərin aşırılması və boşaldılmasına xidmət göstərdi. İdxal olaraq bu rəqəmi biz terminalımızın inşasında elə bir hesabladıq ki, yəni gələcəkdə nəqliyyat dəhlizi, xaba çevrilişdə, yəni bunları daha geniş ərazilərdən istifadə edək deyə 5 milyon ton üzərindən götürdük. Hal-hazırda həmin Azərbaycana qəbul olunan dəmir yollarından 5 milyon tonun hamısını aşırmağa Abşeron Logistika Mərkəzi cavab verir. Bundan əlavə ixrac əməliyyatları, yəni Azərbaycanda bildiyimiz kimi ən böyük ixrac neft məhsullarıdır. Digər neft məhsullarından daş kəsəndə dəmir filizi, mis filizin ixracını Abşeron Logistika Mərkəzində həyata keçirdik biz. Blok qatarlar vasitəsinə ixracı da təmin elədik və həmin rəqəmlərin, yəni bayaq səsləndirdiyim rəqəmlərə uyğun olaraq da biz həmin ixrac potensialını göstərə bilərik. İndi gəlmək istəyirəm sizin şərq-qərb dəhlizi və digər tranzit nəqliyyat dəhlizlərində Abşeron Logistika Mərkəzinin roluna. Yəni bu azad iqtisadi zona olduqdan sonra Ələt limanına yaxın bir ərazidə, yəni şəhər mərkəzindən kənarda biz multimodal daşımalar, yəni bir nəqliyyat növündən gələn, tırlar vasitəsindən gələn, konteynerlər vasitəsindən gələn və yaxud vagonlar vasitəsindən gəlib digər nəqliyyat növləri üzərindən daşımaları həyata keçirdə bilərik. Hətta bu ərazinin, gördüyünüz ərazinin 65.7 hektarının tam olaraq hamısı ümumilikdə gömrük, qapalı gömrük ərazisidir. Ambarlarımız ona cavab verir. Gömrük ambarlarıdır. Yəni, ərazi tam olaraq gömrük ərazisi olduğuna görə istənilən, məsələn, hal-hazırda İran üzərindən gəlib Orta Asiyacıdan yüklərdə, məsələn, çətinliklər var. O çətinliklər bizim terminal vasitəsindən aradan qaldırmaq olur. Nəyə görə? Gəlir, gömrüklü ərazidir, boşalır, istədiyi qədər konteyner və digər vasitələr, nəqliyyat vasitələrindən gəlir, vaqonlara yüklənir, gedir Orta Asiya. Qısa bir şey də qeyd edeyim, burada beynəlxalq gəmi xətləri, yəni line-lar konteynerə müəyyən bir vaxt verirlər. Natiq müəllim onun daha geniş izahını verir yəqin ki, daha qısa bir müddət verirlər. O müddət ərzində Avropa üzərindən gələn yüklərin gəlib Orta Asiya ölkələrinə getməsi, qayıtması mümkünsüz olur. Ona görə də bizim Abşeron Logistika Mərkəzi yəni burada dövriyə girir. Həmin yüklər gəlib bizim ərazidə boşalaraq müvəqqəti saxlanıca verilir. Ondan sonra vaqonlar və digər nəqliyyat növləri vasitəsilə ixracını yəni həyata keçirə bilir. Siz rəqəmləri qeyd elədiniz, yəni potensial artdıqca, daha doğrusu bu idxal rəqəmləri artdıqca həm də öz işinizin, fəaliyyətinizin genişləndirilməsi. Həmçində tranzitdə. Dəniz ticarət limanına toxundunuz. Yəni biz bilirik ki, ümumiyyətlə Bakı beynəlxalq dəniz ticarət limanının yəni ehtiyac duyulacağı təqdirdə növbəti mərhələlərində də artıq daha böyük həcmdə yüklərin daşınması, yüklərin qəbul edilməsi və daşınması prosesini həyata keçirmək olar. Lakin bu məsələnin baş verməsi üçün, bu faktın reallaşması üçün həm də elə qeyd etdiyimiz Çindən gələn yüklərin həcmi artmalıdır. Həm konteyner yükdaşmalarının və digər yükdaşmaların, tranzit yükdaşmaların həcmləri artmalıdır. Çox üzr istəyirəm. Siz çox gözəl bir sual verdiniz ki, sahibkar niyə seçməlidir? İlk öncə ona gəlmək istəyirəm. Həmkarımız qeyd elədi ki, bu yolların, bu koridorların, bu dəhlizlərin ilk öncə gözəl PR-ı getməlidir. Yəni, Azərbaycanda hal-hazırda əlimizdə olan bütün imkanlardan istifadə edib, bunun həm də gözəl PR-ını. Sizə bir misal deyim. Bir haşiyyə çıxım, Abşeron Logistika Mərkəzi 2018-ci avqust ayının 13-də Cənab Prezidentimizin iştirakı ilə açılışı oldu və orada bir çox Cənab Prezident tövsiyələr verdi və beynəlxalq dəhlizlərlə işləməyi idxalda, ixracda, tranzitdə. Biz ondan sonra bir il ərzində, bunu qeyd edeyim ki, beynəlxalq standartlara uyğunluq sertifikatı aldıq. Yəni ISO standartları aldıq Avstriya şirkət tərəfindən. Çünki bu da
hamının bildiyi kimi, yəni konteyner daşımalarında, tranzit daşımalarında tələb olunan bir şeydir. Yəni Azərbaycanda belə bir terminal var və beynəlxalq standartlara, bütün əməliyyatlar beynəlxalq standartlara cavab verir. Sonra bu Bakı-Tbilisi-Qars dəhlizinlə bağlı bu terminalın ikincisində böyük bir portal kranın qurulması nəzərdə tutduq və bunun sifarişini Türkiyə Respublikasında İstanbulda bir fabrika verdik. Fikirləşirdik biz də hamı kimi, yəni digər müştərilər kimi. Biz burada həm logistik mərkəz, həm daşıma, həm də müştəri qismində çıxış elədik. İlk dəfə olaraq BTK xəttindən, Bakı-Tbilisi-Qars xəttindən biz əndazəsiz yüklərin blok qatarını Azərbaycana gətirdik. Evet. Baxın, bu bir var konteyner daşımaları, evet. bir var normal qabaritli, yəni vaqonlarla ibarət yüklərin gəlməyi, bir də var əndazəsiz yüklər. Bildiyimiz kimi bu Gürcüstan Axalqalak tərəfdə Marab daşırımı var. Bu yol burada coğrafi baxımdan biraz qəlizlik təşkil edir. Yəni 37-40 vaqona yaxın bir blok qatarı və əndazəsiz yüklə blok qatarı biz gətirdik Abşeron Logistika Mərkəzində. Təbii ki, orada qurulacaq bir kran idi. Gətirəndən sonra müştərilərin axınını təsəvvür edə bilmədi. Heç kim inanmırdı ki, yəni belə bir yük həcmi gələ bilər. Ondan sonra başladı texnika gətirənlər, kənd təsərrüfatı ilə bağlı layihələrdə iştirak edən şirkətlər müraciətlər eləməyə. Yəni bu hər kəs əlində yenə deyirəm, olan resurslardan normal istifadə eləsə, biz terminal kimi açılışımız oldu, başladı fəaliyyət göstərməyə. Sonra baxdıq müştəri nə istəyir? Sizin sualınız. Yəni sahibkar nə istəyir? Sahibkar istəyir ki, bir pəncərə xidməti qurduq. Gömrükləmə də orada olsun və gömrük də var. Abşeron gömrük postu və rəsmiləşmə oldu. Və digər nə edə bilərik? Biz başladıq Abşeron Logistika Mərkəzinin törəmə şirkətlərini qurduq. Və bu Dövlət Dəmir Yollarının gömrük əməkdaşlıq eləyən və digər dövlət qurumlarının əməkdaşlıq eləyən şirkətlər təsis elədik. Yəni Abşeron Express kimi bir şirkət yaratdıq. Beynəlxalq vaqon daşımaları, bu dəhlizlərdən istər tranzit, istər idxal ixrac, sonra Abşeron konteyner, sonra milli broker kimi, yəni müştəriyə bir nöqtədə bütün xidmətləri verə bilirsinizsə, yəni müştəri artıq məmnun qalır. İkinci dəfə də gəlir və bir müştəri və bir sahibkar gedir digərinə də deyir. Belə-belə, yəni şəbəkə yaranır, bəli, şəbəkə yaranır və hamının marağını cəlb edir. Azərbaycan artıq bildiyimiz kimi qlobal qlobal səviyyədə nəqliyyat və logistika mərkəzinə çevrilib və bu inkişafımızda bizə maneə olan səbəblər varmı? Təşəkkürlər. Beynəlxalq nəqliyyat tranzit adına çevrilmədə maneələr, əngəllər nədən ibarətdir? İstərdim, yəni bir işə belə bir misal, bir işə başlamayana qədər onun haqqında çox yəni ətrafında danışıqlar olur, deyirlər, məsələn, bu problemlər var, bu var, bu var. Amma mən sizi inandıra bilərəm ki, bugünkü gündə Azərbaycanda istər səfirlərimizə logistik mərkəzlərinin açılışından bağlı verdi yollar sualı. Yəni bunların açılışında və fəaliyyətində heç bir dövlət tərəfindən dəstək var, əksinə və insanlar tərəfindən, sahibkarlar tərəfindən də dəstək var və maraq var. Yetər ki, bir şeyə cəhd eləyəsiniz. Yəni bunun uğrunda bir cəhd olsun və hər kəs əlində iyi olan imkanlardan istifadə eləsin. Belə bir terminalların açılması üçün, belə bir limanların açılması üçün, yəni əlindən gələn səyləri göstərsin. Bizə həqiqətən dövlət də, sahibkarlar da, bütün insanlar dəstək olur və kömək olur. Gözəl qeyd elədin Atıq müəllim. Yəni burada biz artıq gördük o kadrlarla bağlı çətinliklər yaşanır. Yəni təhsil müəssisələrinə müraciət elədik. Mühəndislər Universitetindən, Azərbaycan Texniki Universitetindən və digər texniki institutlarla, istər odular yurdu, nəqliyyat və logistika ilə bağlı bütün universitetlərlə qarşılıqlı memorandum imzaladıq. Və o tələbələrin yay təcrübəsi proqramında, yəni onlara təcrübələr keçdik. Yəni bununla bağlı da bütün, yəni buradan elan eləmək istəyirəm, sizin auditoriya həmişə tələbələr gəlir, universitetlə iştirak edir. Yəni buna da şərait yaradılır. Yəni bizdə istər dövlət dəmir yolunda fərqi yoxdur. Yəni şirkətlər dəmir yollarında da var. Bəli, bəli, var və artıq biz ixtisaslı əməkdaşları yetişdirmək üçün internalar açdıq. Yəni hətta onlardan bir neçəsini işə də götürdük. Qəbul elədik. Mən təşəkkür edirəm hər birinizə. Bu əlbəttə ki çox şaxəli bir mövzudur, lakin bizə ayrılan vaxt məhduddur və növbəti verilişlərimizdə növbəti illərdə, artıq növbəti ildə biz mövzularımızı yenidən bura qayıdacağıq və Şimal Cənub Şərq Qərb nəqliyyat dəhlizinin effektivliyini artıq artan rəqəmlərdə yəqin ki müzakirəsini aparacaq. Təşəkkür edirəm hər birinizə studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələ tokşousuna baxırdınız. Görüşənədək.